Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə can sağlığı versin, Allah valideynlərinə səbir versin. Yəni, mənim yanımda duranlar da bunlar da şəhid atalarıdır. 44 günlük müharibədə zəfər çalmağımız bu şəhidlərimizin əlindən keçib. Yəni, bunlar hamısı halal çörək yemiş insanlardır. Yəni, halal çörəklə böyüyən uşaqlar həmişə mərd olurlar. Mərd oldular ki, bu torpaqları aldılar vəhşilərin əlindən, qan içənlərin. Dünyada heç bir millət yoxdur bunlar kimi, qan içsinlər. Onların danışdıqları hamısı cəfəngdir. Bu 44 günlük müharibə göstərdi ki, onlar nəyə qadirdilər? Qorxub qaçmaq, fərarlı eləmək, amma bizimkilər isə mərd-mərdanə döyüşüb torpaqları aldılar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah valideynlərinə səbir versin, qazilərimizə can sağlığı versin, onlara Allah-u Teala şəfa versinlər, dursunlar, öz ailələrinin başında dursunlar. Bir qazi olaraq demək istəyirəm ki, bu vətən müharibəsində döyüşən bizim gənclərimiz, istər Birinci Qarabağ müharibəsinin, istəyər aprel döyüşlərinin, İstər vətən müharibəsinin bütün şəhidlərimizin qanlarını aldılar. Onlar heç vaxt unudulmayacaq, heç vaxt da unutmarıq. Çünki onlar bizim gözümüzün qabağında, yəni gülə-gülə, qorxmayaraq irəlilədilər və torpaqlarımızı işğaldan azad elədilər. Hal-hazırda Əlizadə Habil Gildəyi, familinin atası Gildəyi Masallı şəhərində. Mən onlara başsağlığı verirəm. Mən demək istəyirəm ki, şəhid atası, anası, başınızı dik tutun. Şəhidlər ölməz, vətən bölünməz. Biz həmişə sizlərin yanındayıq. Allah yenə rəhmət eləsin. Allah səbr versin. Sizin qarşınızda mən baş əyərəm. Allah rəhmət eləsin bizim famil balamıza. Şəhidimizə, bütün şəhidlərimizə, qazilərimizə də can sağlığı versin. Bir gün şəhid Famil Əlizadənin qulaq açılışıdır. Allah bütün şəhid balalarımızı şəhadətin mübarək eləsin. Bəli, biz igid oğullar böyütmüşük. Cəsur oğullar böyütmüşük. Şərəfli bir namuslu qeyrətli oğullar böyütmüşük ki, bugün vətənin alınmasında öz şücaətlərini göstəriblər. Qəhrəman balalarımızdır hamız. Onlardan nə qədər danışdıq da yenə azdır. Yəni, onların belə yüksək dərəcədə qəhrəmanlığı göstəriblər. Mən fəxr edirəm ki, mən belə bir oğul böyütmüşəm. Bugün bütün şəhid valideynləri, ataları, anaları yığışıblar, gəliblər şəhid Familin qulaq açılışına. Allah, yenə deyirəm, bütün şəhidlərimizin rəhmət eləsin. Allah o dünyalarını versin. Azad olan torpaqda var qanınız, tarixlərə düşdü sizin adınız, Hüseyn deyə səsləndi fəryadınız, Famil üçün töküldü göz yaşımız. O bir igid mərd qəhrəman oğuldu. Vətən eşqi qəlbində odlanırdı. Düşmənləri hər cəbhədən vururdu. Famil oğlum yaddaşlarda qalıbdı. Famil oğlum yaddaşlarda qalıbdır. Mərhəm etdi bir çəkiliş yarama. Hədiyyənsə torpaq oldu atana. Qardaş oldun yadlara həm doğmana. Şəhid olub dağ vurmusan anana. Şəhid olub dağ vurmusan anana. Uzalmısan uza olan zirvəyə, salam deyir mələklər də sizlərə. Famil adı nə vaxt gəlsə dillərə, qəhər gəlir ürəklərə, gözlərə. Vüsal, oxu sən bir Qur'an ayəsi, hər şəhidin var dilində nəğməsi, ağlar qoydu bu nəğmələr hər kəsi. Can verəndə bu oldu son kəlməsi. Şükür məni şəhid etdi Rəbbimiz, uzalmaqdır göylərə məqsədimiz, ruh ayrıldı, qaldı sizə cismimiz, unudulmaz heç vaxt şəhidlərimiz,
unudulmaz heç vaxt şəhidlərimiz. Famil bulağının açılışına həsr olunmuş tədbirə başlamazdan öncə bütün şəhidlərin xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İndi isə çıxış üçün ilk söz Masallı rayon icra hakimiyyətinin başçısı Cənab Şahin Məmmədova vermiş. Hörmətli şəhid valideynləri, hörmətli tədbir iştirakçılar, torpaq uğrunda ölüm varsa vətən deyirlər. Biz şəhidlərimizin cəsarəti, qanı başasına 44 gün ərzində Müzəffər Ali Başkomandanın rəhbərliyi altında 30 ilə yaxın işğalda qalan inildəyən torpağımızı azad elədik. Qürurumuz qayıtdı, vüqarımız qayıtdı. Birinci Qarabağ savaşında şəhidlərimiz daha çox oldu. Dövlət etibar əllərdə deyildi. Ordu yox idi. 20% torpaq işğala düşdü. 1 milyona yaxın soydaşımız köçkün qaçqın oldu. O insanlar çox əziyyətlər çəkdi. Qadmalarda yaşadılar. Zülüm çəkdilər. Ulu öndər Heydər Əliyev hakimiyyətə gəldi. Ordunu qurdu. Dövləti gücləndirdi. Oğul Əliyev hansı işləri gördü burada? Hər bir Azərbaycan vətəndaşının gözü qabağında. Ermənilər son 4-5 ildə ayrı torpaqlar işğal eləmək iddiasındaydılar. Məğlub edilmək ordumuz var deyirdilər. Biz yeni müharibəyə başlayacağıq, yeni torpaqlar işğal eləyəcəyik. 2016-da cəhd elədilər. Azərbaycan ordusu yerini göstərdi Müzəffər Ali Başkomandanın rəhbərliyi altında. O Lələxəpə yüksəkliyi alınanda Azərbaycanda bir toy bayramı idi. Bir yüksəkliyi almışdı. 2018-də Naxçıvan istiqamətindən yenə təxribat törətməyə çalışdılar. Azərbaycan ordusu yenə yerini göstərdi. Bir neçə min kvadrat metrə ərazi geri alındı. Ötən ilin iyul ayında yenə təxribata və bir neçə şəhidimiz oldu, o cümlədən Ərkivanlı masallımız Anar Novruzov
şehit oldu, izdihamla onu dəfn elədik və sentyabr ayında nəhayət Zəfər Ali Başkomandanın rəhbərliyi altında Azərbaycan ordusu zamanın yetişdiyinə uyğun hərəkət elədi və 44 gündə 30 il ərzində mənfur ermənilərə dəstək verən ədalətsiz dövlətlərin köməyi sayəsində qurulmuş o sədd, o səngərlər bizim bu qəhrəman övladların şücaəti sayəsində darmadağın oldu və biz 200 ilə yaxın bir dövrdə torpaq itirən bir millətdən torpaq geri qaytaran bir millətə çevrildik. Bizim qürurumuz qayıtdı bu şəhidlərimizin sayəsində. Mən bütün bu şəhidlərin ruhu qarşısında baş əyirəm. Onların analarının alnından öpürəm. Onlar belə övladlar böyüklüklərinə görə qürur duymalıdırlar. Və məhz şəhid ailələrinin hamısı, xüsusilə mən Masallıya, Masallının rəhbəriyəm, Masallıdakı bütün şəhid ailələrindən mən o ləyaqətlərinə görə yerlə göy qədər razıyam. Onlar, mən tabuta girən ana gördüm burada. Gülə gülə ki, oğlum torpaq uğrunda şəhid oldun, südüm sənə halal olsun deyən ana gördüm. Mən gənc bacı gördüm, hərbi formada tabuta girdi qardaşının tabutuna. Bilirsiniz, bu insanın gedindən asılıdır, onun damarında axan qandan asılıdır. Bunu quyuya su döyməklə quyusun olun. Bu insanın torpaq uğrunda, vətən uğrunda içindən gələn sevgidən irəli gəlir. Ona görə də bizim millət indi bax bu şəhidlər ki, qulaqlar dikilir. Kimlər bunun? Əksəriyyətində valideynlər özü də yaxından iştirak edir, bəzilərlər özləri dikir. Ayrı-ayrı dəstək verənlər də olur. Sağ olsunlar, rayonumuzda artıq 30-dan artıq belə qulaqlar dikilir. Və əlavə abidə komplekslər də dikilir. Yəqin Zəfər bayramında biz hamımız hissə-hissə olsa iştirak edəcəyik. Anım günündə iştirak elədik. Masalda da şəhidlər üçün bir abidə kompleksi demək olar ki, olmuyub, amma Zəfər bayramında onların hər birinin qara mərmərdə şəkilləri olan gözəl bir abidə kompleksində biz sizlə birlikdə ziyarət edəcəyik, həm də açılışını edəcəyik. Müzəffər Ali Başkomandan, Cənab Prezident, onun dərin siyasi varisi, axırıncı Suqovuşan və Cəbrail səfərlərində konkret mövqə qoydu. Heç kim bizim qazandığımızı bura xələl getirəmək. Heç kim bizim şəhidlərimizin ruhu ilə oynaya bilməz. Heç kim bizlə diqqə ilə dalışamaz. Və bugün bura, yəni bu yığışan yüzdən artıq insanlar hər biri bilməlidir. Bu torpağın üstündə gəziriksə, bu torpağın yetişdirdiyi bu çörəyi yeyiriksə, suyunu içiriksə, havasını duruqsa, bu torpaqda gəzən insanlar başqa millətin təbliğatçısına imkan verməlidir. Əgər biz torpaq uğrunda şəhid olmuşların o qazandığı uğuru qəbul etməyənlərin təbliğatçılarını görmüşlər, onlara yerin göstərməliyik. Qorxmadan, cəsarətlə kişi kimi yerini göstərməliyik. Qadınlarımız da elə aslanın erkəyə dişisi olmadı. Belə bir deyim var. Onlar əl uzadır. Bizim buradakıların hamısı müsəlmandır. Mən də müsəlmanam, Allahımı tanıyan adamam. Peyğəmbərim əleyhissalam Məhəmmədi tanıyan adamam. Hansısa bir şey başlayanda ya Allah, ya Məhəmməd, ya Əli deyənim. Amma mən cəhalətin tərəfdarı deyiləm. Mənim ölkəmdə Həzrət Əlinin, o müqəddəsin, İmam Hüseynin, o haqq yolunda şəhid olanın o addan insanları, sağlam İslamçıları ətrafına cəlb edib
onu başka yöne yönlendirene kabul edemem. Kabul edemem ben. Ona göre de kim indiye kadar səhv edib onların təsirinə düşübsə qayıtsınlar haqqın yoluna. Şəhidlərin ruhu onları bağışlamaz. Qazilərin o yarası onları bağışlamaz. İgit bir dəfə ölür. Təkrar edirəm, bax bu igitlər bir dəfə getdi, öldü və biz gəlirik. Baş əyirik onların həm ruhu qarşısında, həm abidələri qarşısında, şəkillərin görəndə şəkillərin qarşısında. İclas başlayanda bir dəqiqəli sükutla ayaq üstə dururuq. Bunlar yeni tarix yazdı. Bunlar nə qədər müstəqil Azərbaycan var, bunlar yaşayacaq. Bunlar dərsliklərdə yaşayacaq, bunlar bu abidələrdə yaşayacaq, bunlar adlarını vermiş küçələrdə yaşayacaq, digər yerlərdə yaşayacaq və müstəqil Azərbaycan da daimidir. Müstəqil Azərbaycan daimidirsə, deməli şəhidlərimiz də daimi yaşayacaq. Bizlər ola bilər, öləcəyik, gedəcəyik, kimsə yanında qalacaq ya qalmayacaq. Amma bu şəhidlər daimi yaşayacaq. İndi bu şəhidlərin qazandığı uğura xor baxan, sərhəddə dəmir-dümür yığıb bizə ədələ nümayiş elətdirənin də təbliğatçılarına yerini göstərmək lazımdır. Mən bunu bütün masalların sağlam insanlarından gözləyirəm və bilirəm ki, masallar da tam hamısı belədir. Pamir kişi başını dik tut. Sən belə bir övlad böyütmüsən. O qüruru qaytaranlardan, vətən müharibəsində Qazalıda dəfn olunan 50 cəngavər igid balalarımızdan biridir. O tək sənin balan deyil. O hamımızın balasıdır. O hamımızın balasıdır. Ona görə də mənim balamın qazandığı uğura xələl gətirənə mən burada imkan verəm mənəm. Sizlə birlikdə. Hamımız belə olmalıdır. Haqq işimizdə, əziz tədbir iştirakçıları, dilindən asılı olmayaraq, mənsubiyyətindən asılı olmayaraq, hansı millət bizi müdafiə edibsə, Allah o milləti qorusun. Allah o millətin balalarını xoşbəxt eləsin. Haqq işimizdə hansı dövlət bizə yardım edir? İstər siyasi yardım, istər mənəvi yardım, istər maddi yardım. Allah o dövlətləri ucalardan uc eləsin. Hansı millət istər Azərbaycanlı olsun, cənubdakılardan olsun, istər Fars olsun, istər Fransız olsun, kim olur olsun, hansı millət bizim haqq işimizdə bizə mani olubsa, hansı millət bizim torpaqları az şəhidlə geri almağımıza mani olubsa, hansı millət bizim o şəhidlərin ölməyi üçün Ermənistana, o nahaq dövlətə, o erməni faşistlərinə silah verirsə, Allah o milləti bədbəxt eləsin. O dövlətləri ən aşağı dövlətlərdən eləsin. Bilirsiniz, bax bu da həqiqəti qorumadan, cəsarətlə bu cür demək lazımdır, yumruq kimi bir olmaq lazımdır. Onda şəhidlərimizin ruhu da həmişə yaxşı olacaq və duyacaqlar ki, onun ruhu bu dəqiqə bizdən, bax buradadır. Masallı şəhidlərin hər danışdıqca onların ruhu bizdən bərabər. O anaların, o ataların vüqarını mən gördükcə, bir də qürurlarım ki, torpaq, bax, belə anaların, belə ataların övladı ilə torpaq olur. Vətən olur, qan tökülür, vətən olur. Bir də möhkəm olur, bir də güclü olur, bir də qüdrətli olur. Ona görə bir daha bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm, şəhid analarını alnından öpürəm, şəhid atalarına öz dərin təşəkkür, ehtiramını bildirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun. Çıxış üçün söz Şəhid Əlizadə Faminin atası Habil Rəhmanova verilir. Hamımıza öz dərin minnətdarım, başqa şahin mədunlarım, icra aparatlarım, qısa danışıqlarım. Mən oğlumla təşkilim. Mən belə gid oğlum var. Bütün şəhidlər mənim övladlarımdır. Çox sağ olun. Sağ ol. Çıxış üçün söz Ərkivan qəsəbə sakini Ziyalımız Rahib Babayev.
Qonaqlara xoş gəldin deyirəm. Salamlayıram. Famil Əlizadə şəhidimiz Ərkvan qəsəbə 3 saylı tam orta məktəbi, yəni Bağlıqçə məktəbini bitirmişdir, məzun olmuşdur. Demək olar ki, 2-ci Qarabağ döyüşünə könüllü qatılmışdır. Demək olar ki, Qarabağ həsrəti ilə boğulan Azərbaycan 44 gün ərzində müzəffər Azərbaycan ordusunun və Ali Başkomandanın dəmir yumruğu sayəsində erməniləri, erməni vəhşilərini öz yerinə oturdu. Biz Fabil Əlizadə şəhidimiz qəbrin nurundan olsun deyilir və bütün şəhidlərə Allah rəhmət eləsin. Onları Kərbala şəhidlərindən ayrı tutmasın. Sağ olun. Canımda birliyin ümid çırağı, məhəbbət nurundan bac almalıyam. Eşik, ey doğma Azərbaycanım, mən öz qəhrəmanlığımla ucalmalıyam. Hörmətli şəhid valideynləri, ataları, anaları, baş əyərək deyirəm, sizin övladlarınız Ali Baş Komandanın səsini eşidib, ordu ilə xalq birləşərək üç rəngli bayrağımız Qarabağ torpağına sancıldı. Zəfər bizim, haq bizim, ən uca bayraq bizim. Laçın, Şuşa, Kəlbəcər, su qovuşan bir candır, Qarabağ Azərbaycandır. Şəhidimiz bayraq rəngdə, şahidimiz hələ cəngdə. Döyüşkənik, yurt sevənik, gah çovğunuq, gah boranıq. Düşmənə qan utduranıq, yenilməzdir ordumuz, bükülməzdir qolumuz, Qarabağ Azərbaycandır. Bir əlimdə bayrağım, bir əlimdə silahım. Dilimdə yurd nəğməsi, başım üstə Allahım. O mənim qibləgahım, o mənim səcdəgahım. 44 günlük savaşım, mənim zəfər bayrağım. Qarabağa gedirəm. Qarabağ mənimdir. Mən Qarabağa gedirəm. O bağ mənim bağımdır. Öz bağıma gedirəm. Öz yurduma, yuvama, ocağıma gedirəm. 44 günlük savaşım, mənim zəfər bayrağım. Qarabağa gedirəm. Göy Xəzərin qoynunda, ey ulu yurdum, İcazə ver öpüm mən torpağını, daşını, eşidin ey şəhid ataları, şəhid anaları, sizin böyüttünüz anarlar, familiyələr, İbrahimlər, Sübhanlar, Sənanlar, Ramazanlar, Nasimlər yaşatdı bizə bu zəfəri, bu zəfəri. Hörmətli tədbir iştirakçıları, bu kompozisiyanı sizə Masallı Dövlət Regional Kollecin tələbələri təqdim elədi. İndi isə qazimizdən xahiş edirik. Bizim başımızı bir millət kimi, bir xalq kimi ucaldan şəhid balalar ucaldan salamı olsun. Aprel döyüşlərində bir şeir yazmışdım, onun bir beytini demək istəyirəm. Ana yurdum Qarabağdan duyulur nala səsi. Dur Azərbaycanımın əskəri sındır qəfəsi. İgid əskərlərimin cuşa gəlibdir həvəsi. Eşidərsən ki, könül azad olub torpağımız. Şuşada dalğalanır şanlı gözəl bayrağımız. O vaxtı bizim bu arzumuz idi, amma bu arzumuzu həyata keçirdən bizim əziz balalarımız oldu. Ordumuz oldu və bu xalqın və ordunun birliyi və bunların da üzərində dövlət başçısının müdrik və dahi siyasəti oldu. Ona görə Allahdan arzumuz budur. Allah şəhidlərimizə rəhmət eləsin. Allahın ailələrinə səbir versin. Allah yaralı qazilərimizə şəfa versin. Allah Azərbaycanımızı və Azərbaycanımızın gözəlləşməsi üçün çalışan hər kəsi uca və əziz eləsin. Allah bu işdə bizə yar olanlara yar olsun. Dəstək olanlara yar olsun. Bu işdə hər kəs də bizə mani olur və mani olmaq istəyir. Allah onların bəlalarını versin. Allahümme salli ala Muhammedin və ali Muhammed.
اللهم اغفر لجميع شهدائنا وارفع درجتهم واحشرهم مع محمد وآل محمد بحق نبينا وآله وبحق فاتحة المعصر. Ziyarete gelenlerden hayırlılık. Allah razı olsun. Allah razı olsun.